Gənnəmtbəy, sizi və hörmətli tamaşaçıları salamlayıram. Çox acı səhnələrdir bu günlərdə bizim gördüklərimiz. Şəhid anaları, şəhid doğmaları. Neçə günlərdir ki, yenə də küçələrdədirlər, yollara bağlayırlar. Gecə övladlarının məzarı üstündə gecələmək məcburiyyətində qalırlar. Bütün Azərbaycanın vicdanına səslenirlər. Övladlarına, vətən üçün qurban verdiklər o gənc əzizik övladlarına hörmət istəyirlər, başqa bir şey istəmirlər. Hökumətdən də istədikləri hansısa böyük imarətlər, villalar deyil, hökumət üzvlərinin dünyanın dörd bir tərəfinə ofşor hesablara daşıdığı milyardlar deyil. Onlarda gözləri yoxdur bu şəhid valideynlərinin. Onlar vətən üçün qurban verdikləri öz övladlarının 2 kvadrat metrlik hörmətli bir yerdə, Bakı şəhərinə yaxın bir yerdə Məsələn, Elə Fəxri Xiyabanın özündə dəfn olunmağını istəyirlər. Çoxmu böyük istəkdir. Və Azərbaycan iqtidarının bu insanlara biganəliyi bütün hədləri aşır. Açığı ilk vaxtlarda düşünmək olardı ki, həmin şəhidlərin 18 nəfərin başqidan uzaqda, uyğun olmayan bir yerdə, bu yeraltı suların tez-tez üzə çıxdığı bir yerdə onların dəfn olunmağı, onların diqqətsiz qalmağı Hansısa yalnız yerli məmurların biganəliyinin nəticəsidir. Amma görürsünüz, nəçə müddətdir bu məsələ böyüyüb, ölkədəki internet televiziyaları gecə gündüz yayım təşkil edirlər həmin bu şəhid valideynlərin aksiyasından. Onlar bütün dövlət rəhbərliyinə müraciət edirlər. Necə ola bilər axı milyonlarla insan xəbər tutur? Ancaq dövlət rəhbərliyi xəbər tutmur və bu məsələnin böyüməsinə, ciddi ictimai etiraz yaratmasına gətirib çıxarırlar. Deməli ki, əslində dırnaq arası bu prinsipal münasibətin arxasında bir dövlət hakimiyyətinin bütövlükdə iradəsi durur. Hansısı bir rayonun icra başçısının səhvi deyil bu. Dövlət hakimiyyətinin şəhid ailələrinə münasibətidir. Biz bunu hətta dövlətin himayəsində olan, baxın, həmin o xalqın cibinə girib Benzinin, dizel yanacağının qiymətini qaldırıb özvar dövlətini artırmaq haqqında fikirləşən Socarın aldığı Xəzər televiziyası şəhid valideynlərini, şəhid yaxınlarını necə təhqir elədi? Özbaşına eləməmişdi ki, yəqin ki ona bir siyasi istiqamət verilmişdi. Və bu şəhid ailələrin üzərinə hər dəfə gecə-gündüz onların qarşısına polis göndərmək, çevik polis göndərmək. Nə edəcəyik orada 18 nəfər şəhidin atası, anası O ürəyi dağlı insanlar, onların qarşısına nəyə lazımdı bu qolu zorların çıxarılması? Bunun həm sonu göstərir ki, bu proses yalnız 1-2 məmurun haqsızlığı, nankörluğunun nəticəsi deyil. Burada bir ümumi iqtidar iradəsi durub. Və mən açıq bunun məntiqini başa düşməyə çətinlik çəkirəm. Yəqin siz də, hər kəs başa düşməyə çətinlik çəkir ki, yaxşı, bu insanlar canları bahasına vətən üçün min kvadrat kilometrlərlə ölçülən torpaqlar qazandırıblar. Bu insanların canı bahasına azad edilmiş o torpaqların altı da üstü də qızıldır. Üstü kəntezarfaatına turizmə yararlı, altı da qızıldan civəyə misə qədər bütün faydalı qazıntılarla zəngin. Bu qədər torpaq qazandırıblar Azərbaycan xalqına. Hələ mən onu demirəm ki, vətən torpağının hər qarışının qiyməti yoxdur. İndi bu adamlara 2 kvadrat metr hörmətli bir yer niyə görə çox görülür? Necə bunu izah edə bilirlər? Özlərinə necə izah edirlər? Öz vicdanlarına, ailələrinin qarşısında necə izah edirlər ki, bizim idarə etdiyimiz ölkədə şəhidlərin dəfn olunması üçün bir neçə kvadrat metrlik yer tapılmır? İnsanın nəfsi onun gözünü bu qədər bağlamamalıdır. Biz yaxşı bilirik ki, bu ölkədə hər qarış torpaq satılır. Məzar yerlərdə də çox təəssüf ki, satılır, amma hər şeyin bir həddi var daha şəhid üçün də bu torpağı satmayacaqsan ki. Ona görə də hesab elirəm ki, heç bir mantiqi olmayan bu direniş dayandırılmalıdır. Tezliklə Azərbaycan iqtidarı həmin şəhid məzarlarının fəxri xiyabanına köçürülməsinə təminat verməlidir. Bu iş başa çatmalıdır, dövlət səviyyəsində olunmalıdır və bu olana qədər də çıxıb siyasi rəhbərlik açıq deməlidik ki, burada səhv olub Biz bu səhvi düzəldəcəyik. İndi də siz əziyyət çəkməyin. Gedin evlərinizə. Biz özümüz bu məzarlığı köçürəcəyik. Onlara haqq qelədiyi diqqəti göstərəcəyik. İndiyə qədər niyə görə bu edilmir? Mən istisna eləmirəm ki, xüsusən ictimaiyyətin bu bir mənalı basqısından sonra yəqin ki, həmin tələb qəbul ediləcək və həmin məzarlıqlar köçürüləcək. Amma niyə əvvəlcədən edilmirdi? Axı 100 minlərlə insan elə ilk gündən ortaya iradə qoymuşdular. Biz müxalifət partiyaları elə ilk saatdan dəstəyimizi ifadə etmişdik. Mən elə gəlir ki, bizim məntiqlə başa düşməyə çətinlik çəkdiyimiz həmin bu davranışın arxasında bir az da xalqın hər zaman bizim istinad etdiyimiz o savaştan hərbi zəfərlə çıxmış xalqın bir balaca gözünü qorxutmaq istəyi də vardı. Şəhid ailələrinin belə, qazilərin belə belə deyək ki, verdikləri qurbanlardan sonra daha çox şey tələb etməməsi üçün bu israr göstərilirdi. Yenidən hökmət mesaj verirdi ki, bizi səhv salmayın. Biz həmin siyasi qüvvəyik ki, şəhidlərin sığorta pullarını el arasında qan pulu deyilən pulu 23 illik mübarizədən sonra biz onlara verdik. Ona görə də hesab elirəm ki, bu məntiqsiz davranışın arxasında Azərbaycan hakimiyyətinin özünə məxsus olan bir məntiq var. Amma bu artıq yeriməyəcək. Azərbaycan xalqı tam olaraq həmin şəhid ailələri ilə həmrəydi. Buradan bir daha xalq cəfəsinin Milli Şuraının adından öz həmrəyliyimizi ifadə edirik. İlk saatlardan da biz dəstəyimizi ifadə etmişik və yeri gəlmişcən bir məsələyə də aydınlıq gətirim. Bəziləri ürəyi yanaraq, bəziləri də hökmət trolları tez-tez yenə də başlamışdılar ki, Əli Şəhrimli niyə evində oturub gəlib şəhid ailələri ilə birlikdə deyil burada. Bilənlər mənim izahatım olmadan da bilir. Əgər mən elə bir şey etsəydim, şəhid ailələrinin bu müqəddəs mübarizəsi qalacaqdı. Bir tərəfdə hökmət hayqır salacaqdı ki, müxalifət bu vəziyyətdən istifadə edir və nəticə etimarı ilə həmin şəhid ailələrinin haqlı tələblərindən yayınmaq üçün hökumətin bəhanəsi olacaqdı. Ona görə də hesab edirəm ki, həmin şəhid valideynləri də Ədalətli xalqımız da hansı ölkədə yaşadıqlarını, bu ölkənin iqtidarının müxalifətə necə yanaşdığını yaxşı bilirlər və bilirlər ki, biz əlimizdən gələnin maksimumunu etdik. İlk gündən biz saysız-hesabsız yazılarla, çıxışlarımızla, paylaşımlarımızla şəhid valideynlərinə mənəvi dəstəyimizi ifadə elədik, onlarla həmrək olduğumuzu bildirdik və tək biz yox, xalqımız şəhid ailələrlə birlikdə oldu. Ona görə də həmin şəhid ailələrinə, analara demək istəyirəm ki, bəli, sizə haqsızlıq olub, amma siz də nəzərə alın ki, milyonlarla Azərbaycanın, Azərbaycanlının qalbi sizinlə birgə vurur. Onlar sizin verdiyiniz itcinin, qurbanın nə qədər böyük olduğunu bilirlər və onlar sizinlə həm fikirdilər, həmrəydilər. Onların mənəvi dəstəyini hər zaman siz hiss edin.